Ölkəmizdə koronavirus təhlükəsinin qarşısını almaq üçün orta məktəblərdə bugündən dezinfeksiya işləri gücləndirilib. Bildiyimiz kimi martın 9-una qədər bütün təhsil ocaqlarında tətil elan olunub və bu müddətə qədər bütün təhsil ocaqlarında dezinfeksiya işlərinin yekunlaşacağı gözlənilir. Aparılan dezinfeksiya işləri çərçivəsində Bakı şəhəri üzrə bu günə qədər 160-dan artıq təhsil müəssisəsində dezinfeksiya işləri yerinə yetirilmişdir. Onu da qeyd edək ki, ümumilikdə Bakı şəhəri üzrə təhsil idarəsi və Bakı dezinfeksiya stansiyası arasında bağlanmış müqavilələr əsasında dezinfeksiya tədbirlərinin davam etdirilməsi nəzərdə tutulur və bütün bu tədbirlər intensiv xarakter daşıyır. Koronavirus hava damcı infeksiyası olaraq havada daha çox uzun müddət qalıcı olmasa da səthlərdə onun uzun müddət qalıcılıq qabiliyyəti var. Düzdür, digər təşvişə ehtiyac yoxdur. Digər viruslara nisbətən azdır, yəni 9-12 saniyə nəzərdə tutulur. Və ona görə də bu istiqamətdə təxirə salınmaz bu ekseptimik dezinfeksiya tədbirləri təcili aparılır. Aparılan məhlullar demə bromazepindən istifadə olunur, xloraminindən istifadə olunur. Sonra Türkiyənin bizə dərmanlar və biafondan istifadə olunur. Çox yüksək keyfiyyətli dərman preparatları daimi, yəni ki, təchizata verilib və heç bir qrafikdə sıxlıq olmadan problemin həll olunacaq.